Qaravul düzlən. Fərağat. Soldan qarşılamaq üçün. Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Başkomandanı, Pakistan İslam Respublikası Baş Nazirinin Azərbaycan Respublikasına gəlməyi münasibəti ilə Fəxri Qaravul düzlən. Qaravul rəisi Mahir Quliyev. Qaravul Fərağat, öndən qarşılamaq üçün. Qaravul Cənab Pakistan İslam Respublikasının baş naziri, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülür. Qaravul rəisi Mahir Quliyev. Yeah.